Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sabunçu rayon polis idarəsinin Dövlət Yol Polisi şöbəsinin əməkdaşları tərəfindən ötən gün yol hərəkət qaydalarının sürücü və piyadalar arasında təbliğinin daha da gücləndirilməsinə həsr olunan maarifləndirici tədbirlər keçirilib. Daxili İşlər Nazirliyindən müasir dazı verilən xəbərə görə tədbir zamanı qadağan olunmuş saatlarda ağır tonajlı yük avtomobilləri ilə yola çıxan, nəqliyyat vasitələrini səkilərdə piyada keçidlərinin üzərində saxlayan sürücülər, həmçinin yolu təyin olunmamış yerdən keçən piyadalar aşkar olunub. Sabunçu rayon Dövlət Yol Polis şöbəsinin əməkdaşları tədbir zamanı avtobusu dayanacaqdan kənarda saxlayan sürücülərlə də profilaktik söhbətlər aparıb. Avtobus sürücülərinin diqqətinə çatdırılır ki, sərnişin düşürən və mindirən zaman yollarda sıxlığın yaranmaması üçün nəqliyyat vasitələri ancaq müəyyən olunmuş dayanacaqlarda saxlanılmalıdır. Tədbirlər zamanı yol polisləri tərəfindən ümumiliklə 203 inzibati protokol tərtib olunub. Həmçinin saxlanılan nəqliyyat vasitələrindən 4-ünün sürücüsünün narkotik vasitəsinin təsiri altında, 2 sürücünün isə sərxoş vəziyyətində avtomobil idarə etdiyi aşkar olunub. Həmin sürücülər barəsində qanunla nəzərdə tutulan qaydada müvafiq tədbirlər görülüb.